Bugün biz bütün Azərbaycanda yaşayırıq. Bunun üçünsə bizlər Qarabağ döyüşləri uğrunda şəhid, qazi olmuş hər bir igidimizə borcluyuq. Bu igidlərdən biri də 2-ci Qarabağ müharibəsində düşmənə qan utduran Cəlləbad rayonunun Günəşli kəndindən olan Ağayev Elçin Zakiroğludur. O, kapitan işləyirdi və su qovuşanda qəhrəmancasına şəhid olub. Elçin ailəli idi, 3 övladı var idi. Şəhadətin mübarək igid. Haqqını bizlərə halal elə. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun.